İndiyə qədər Qubadlı ərazisində 3 milyon 167 min kvadrat metr ərazi mina və partlamamış hərbi sursatdan təmizlənib. Anamanın bölmə rəisi Bəhruz Namazovun sözlərinə görə, zərərsizləşdirilən silah sursat arasında 300 mm-lik simerç raketləri, piyada və tank əleyhinə minalar, habelə plastik minalar var. Zəngilanda da hava limanının tikintisi ilə bağlı ərazidə mina təmizləmə əməliyyatları davam edir. Bugünədək 68 min kvadrat metr ərazidə mina və partlamamış sursatlar təmizlənib. Rayonun 1-ci, 2-ci, 3-cü ağalı kəndlərində isə ağıllı kənd layihəsinin baş planının reallaşdırılması üçün 72 hektar torpaq sahəsi təmizlənib. Hazırda proses davam edir. Hal-hazırda döyüş ərazisində əməliyyat aparırıq. PS-lərdən təmizlənmə əməliyyatını aparırıq. Yəni bu detektor hansı? Bəli, bəli, bu detektorla ancaq döyüş ərazisini işləyirik bundan. Min ərazisi deyil, döyüş ərazisini. Yəni silah sursatdan təmizlənib, partlamamış, təhlükəli olan sursatlardan bundan təmizləyirik.